Bu gün 5 vacib məsələni mütləq həll etməliyik. Həmin 5 vacib məsələ nədan ibarətdir? Hamsını biləcəksiniz. Kanalımıza abunə olun və fikirlərinizi rəy bölməsində yazın. Ermənistan-Azərbaycan münaqişəsinin hərbi fazasının ikinci mərhələsi başa çatdı və biz yeni mərhələnin başlanğıcının astanasındayıq. Axaraz xəbər verir ki, bunu sabiq xarici işlər naziri, politoloq Tofiq Zülfüqarov deyib. Onun sözlərinə görə yeni mərhələnin iki dövlətin aşağıdakı şəraitdə hərbi-siyasi qarşıdurması kimi səciyyələndirməyə olar. Rusiya və Türkiyə hərbiçilərinin Azərbaycana gəlmələrinin mənası odur ki, Ermənistanın təslim olması şərtlərinə görə onun silahlı qüvvələri bizim ölkənin bütün ərazisini tərk etməyə məcbur edilib. Münaqişəyə qədər əsasən Ermənlərin yaşadığı ərazinin bir hissəsindəsə təhlükəsizliyi Rusiya sülh məramları təmin edəcəklər. Bu zonalar tamamilə silahsızlaşdırılmalıdır və orada yalnız Rusiya hərbiçilərində silah olacaq. Münaqişə zonasındakı Azərbaycanın nəzarətində olan bütün ərazilərdə və 1 dekabr tarixindən sonra nəzarətimizə keçəcək digər torpaqlarımızda dövlətimizin yurisdiksiyası tam həcmdə və məhdudiyyətsiz şəkildə bərpa olunacaq. Yuxarıda qeyd olunan hərbi-texniki reallıqlar çərçivəsində ümumilikdə beynəlxalq qanun tərəfindən tanınmış məhz bizim torpaqlarımızın Yerdə qalan 3% üzərində Azərbaycanın suverenliyinin bərpası istiqamətində siyasi proseslər baş verəcək, politoloq qeyd elib ki, razlaşmaların həyata keçirilməsi ilə 1 dekabr tarixindən sonra məcburi köçkünlərin 99%-ə qədəri 1991-1994-cü illərdə Erməni silahlı qüvvələri tərəfindən törədilmiş qotal etnik təmizləmənin qurbanı olmuş azərbaycanlılar öz evlərinə qayıtmaq imkanı qazanacaqlar. Qeyd olunanlardan çıxış eliyərək əsas taktiki vəzifələr aşağıdakılardır: 1. Ağdam, Kəlbəcəri və Laçın rayonlarından qoşunların çıxarılması cədvəli ilə nəzərdə tutulmuş tədbirlərin qeydsiz şartsız icrası. 2. 1 dekabr tarixindən sonra ən qısa müddət dərzində Ermənistan silahlı qüvvələrinin yerdə qalan bütün bölmələrinin və texnikasının müəyyənləşdirilməsi və Azərbaycan ərazisindən çıxarılmasının təmin edilməsi. 3. Sülhməramlı qüvvələrin müvəqqəti nəzarəti altında olan ərazilərdə qanunsuz silahlı birləşmələrin tək silah edilməsi və ərazidən çıxarılması. 4. Hazırda qanunsuz silahlı birləşmələrin dövriyyəsində olan silah və hərbi texnikanın toplanması və Azərbaycan tərəfinə təhvil verilməsi. 5. Sülhməramlı qüvvələrin nəzarətindəki ərazilərdə qeyri-qanuni olan şəxslərin müəyyənləşdirilməsi və oradan uzaqlaşdırılması. Bu vəzifələri yerinə yetirmək üçün sülhməramlı qüvvələrin və müşahidə missiyasının mandatının müəyyənləşdirilməsi üzrə Rusiya Federasiyası və Türkiyə Respublikası ilə dərhal danışıqlara başlayacaq hökumət orqanı yaratmaq lazımdır. Nəticədə meydana çıxacaq sənəd Milli Məclisin xüsusi qərarı ilə təsdiq edilməlidir.